Salam dostlar, hər birinizə salam deyirəm. YouTube kanalıma xoş geldiniz. Mən Seva. Bu günkü videomuzda biz nadilaqi, yəni hissəcik bunu öyrənəcəyik. Deməli nadilaqi bu nədir? Bunlar hansılardır və cümlədə necə işlədirik bunlar? Deməli nadilaqi bu sözə və ya cümləyə aid olur. Bir dənə sözə yapışa bilər, sözə aid ola bilər və ya cümlənin içində işlədə bilərik və o cümləyə aid ola bilər. Və bunlar bəzən olur cümlənin və ya sözün mənasını dəyişdirirlər. Deməli, Gürcü dilində bizim iki cür nadilaqimiz var. Bunun birinə şerçmuli deyirik. Şerçmuli, diğerine isə çalqe mdqomi. Şerçmuli bu hissəcik də hansı ki sözə yapışır. Biz bunu sözə yapışdırırıq. Amma çalqe mdqomi bu hissəcik də hansı ki sözə yapışmır. Sözdən ayrı, tək durur. Gəlin bir neçə, məsələ, gəlin bir neçə şerçmuli nadilaqi bunlara baxaq. Hansı nadilaqilərdir bunlar və necə yapışırlar sözlərə. Ode. Mesela ode. Bu şerçmuli nadilaqidir ve bu mesela sözü yapışır. Mesela sami ode. Sami ode. Üç dene demektir. Sami ode. Üçce dene. Sadece üç dene. Sami ode. T şerçmuli nadilaqidir ve dade diye tercüm olunur. İgit. Mesela oda. İgit. V. Bu da şerçmuli nadilaqidir. Sözü yapışır. İgi ve. Hemen demektir. Eyni. İgi ve. Ga. Bu da şerçmulidir ve olur origa. Origa sadece iki dene demektir. Yani origa. M, mesela bu da şerçmuli nadilaqidir. Mesela vinme, kimse, bir kimse, vinme deyə olur. İndi isə gəlin bir neçə çalq emdqomi nadilaqiyə baxaq. Yəni çalq emdqomi necə hissəcikdir deyirik. Hansılar ki sözü yapışmır və tək dururlar. Çalq emdqomi hissəciklərimizdir. Mesela nutu, qana, xom, turme, xolme, ar, ver, nu, xolo və s. Bunların hamısı çalq emdqomidir. Mesela nutu bu tercüme olunur həqiqətən mi? Gerçekten mi? Bu mümkündür mü? Çünkü ne zaman ki bir şeye mesela inanmırıq, inana bilmirik. Nutu deyə başlayırıq. Qana, yani bu da hemen mənaya gəlir cümlədə. Xom, ki deyə tercüme olunur. Turme, sən demə. Xolme, hərdən bir bəzən. Ar, bilirik ki, mənfini inkarı bildirir və feilin önündə işlədirik. Ver, bu da inkarı bildirir, edə bilməməyi bildirir. Nu, bunu da biz inkarda işlədirik. Əmr formasında olanda feilin önündə işlədirik. Xolo, ancaq deməkdir və s. Bunların hamısı çalqe mdqomi hissəciklərdir. Ola bilər bəzən biz hissəciyi sözün hallanmış formasına yapışdırarıq. Ola da bilər sözün hallanmamış formasına yapışdırarıq. Yəni sözün hallanmış forması, hansı ki biz saxilobitim, otxrobitim, içemiti və s. Brunvalarda, hallarda hallandırırıq. Ola bilər hallandıqdan sonra biz nadilaqiyi bu sözə hallanmış formaya yapışdırarıq. Ola da bilər bu sözün hallanmamış formasına yapışdıra bilərik. Bu hissəciklər hansı hissəciklərdir? Yəni hansı hissəcikləri biz belə həm hallanmış, həm də hallanmamış formalarını yapışdıra bilirik? Bunlar T, Q, V, və M. Bax, bu hissəcikləri biz sözün hallanmış və ya hallanmamış formasına yapışdıra bilirik. Deməli, ç, q, v, m. Bax, bu hissəciklər. Məsələ, sözün hallanmamış formasına yapışdıranda meqobarit, dost da deməkdir. Meqobarit, dost da. Cağlit, it də. Cağlit. Gördünüz ki, meqobari, cağli. Bu sözlər hallanmıdırlar. Sadəcə birbaşa biz bunlara ç hərfini, ç hissəciyini artırmışıq. Origa, sadəcə iki dənə, ikicə dənə. Origa, gördünüz kimi hallanmamışa yapışıbdır. Sami ve, sami ve üçü də deməkdir. Sami ve üçü də, gördünüz kimi sami hallanmayıbdır, üstünə ve gətirmişik. Vin me, kimsə, vin, söz hallanmayıbdır, vin. Ra me, nəsə, ra, nə deməkdir və gördünüz kimi söz hallanmayıbdır. Gördünüz kimi sözləri hallandırmamışıq biz, sadəcə sözlərin, sözlərə bu hissəcikləri biz gətirmişik. Ç, qa, v və m hissəciklərini. İndi hallanmış, sözlərin hallanmış formalarına baxaq, şəkilçi almış formalarına baxaq. Məsələn, dedis tuis, ana üçün deməkdir, yoxmu? Burada deda, anadır. Biz bildik ki, çünki tuis şəkilçisinə aid bizim videomuz var. Biz bildik ki, sözlər tuis şəkilçisi almaq üçün biz gerek sözlərin natisaubiti burunvada hallandıraq. Deda sözünü biz öncə natisaubiti burunvada hallandırmışıq, olub dedis. Üstünə tuis şəkilçisini getirmişik, olub dedis tuis. İndi buna ç hissəciyini getirmək istəyirik olacaq. Dedis tuisat, anam üçün də, ana üçün də, dedis tuisat. Gördünüz ki, burada s, ç hissəciyi, daha doğrusu ç hissəciyi sözün hallanmış və şəkilçi almış formasının üzərinə gəlibdir. Ya da, məsələ, biz bildik ki, əvəzliklər də hallanır gürcüdündə. M, mən əvəzliyini hallandırdığımız zaman, natesavobit burunla da hallandıranda olurdu kim,
Üzərinə twist gətirirdik. Çem twist mənim üçün. Çem twist at mənim üçün də. Gördüyünüz kimi burada da ç hissəciyi sözün hallanmış və şəkilçə almış formasına gəldi. Deməli biz yadımızda saxlayaq ki, biz bu 4 şəkilçini, yəni ç, qa, v, m, bax bu 4 hissəciyi daha doğrusu, bu 4 hissəciyi, bu 4 məcilaqi, bu 4-ünü biz sözün hallanmış formasına da gətirə bilirik. Sözün hallanmamış, tam kökdə olan formasına da biz gətirə bilirik bu 4 hissəciyi. İndi nəyə keçək? Bəzi hissəciklər sözün önündə gəlirlər cümlədə. Sözün önündə yazılırlar. Bəzi hissəciklər isə sözün sonunda, sözün sonuna yapışırlar. İndi gəlin baxaq görək sözün önündə yazılan hissəciklər hansılardır? Sözün önündə yazılan hissəciklər bunlar ar, ver və nu hissəcikləridir. Ar biz bilirik ki, bunu inkar formasında işlədirik. Ver bunu bilirik ki, bu da inkarda, amma edə bilməməkdir nə isə. Ya da nu bunu bilirik ki, feilin əmr formasında biz işlədirik. Feilin gələcək zamanının önünə qoyuruq və feil olur əmr, amma inkarda. Deməli, ar, ver və nu bu üç hissəcik sözün önündə gələn hissəciklərdir. İndi gəlin keçək sözdən sonra, sözün sonuna yapışan hissəciklər görək hansılardır. Sözün sonuna yapışan hissəciklər, məsələn, metki, tko, xolme, bax bunlar sözündən sonra gələn hissəciklərdir. Metki, bilirik ki, biz bu metki və tko buna aid bizim videomuz var və biz bilirik ki, bunları nə zaman istifadə edirik, onun üçün bu videoda onun haqqında danışmayacağım. Xolme isə hərdən bir bəzən deməkdir. Deməli, metki, tko, xolme, bunlar sözlərdən sonra gələn hissəciklərdir. Ara, məsələn, arz avidet getməyək deməkdir. Arz avidet, gördüyünüz kimi, ar hissəciyi feilin önündədir. Arz avidet getməyək. Ver şevcam, yeyə bilməyəcəm deməkdir. Ver şevcam, yeyə bilməyəcəm. Gördüyünüz kimi, ver burada da feilin önündədir. Çünki ar, ver bunlar sözün önündə gələn hissəciklərdir. Dedik, metki sözdən sonra gələn hissəcik. Məsələn, modi metki. Gəl dedim, sənə gəl dedim. Modi metki. Öz dediyim sözü ikinci dəfə təkrar edirəm, onun üçün metki işlətdim. Gördüyünüz kimi, modi sözündən sonra metki işlətdik. Şeval xolme, hərdən bir girəcəm, bəzən girəcəm, şeval bir iki girəcəm deməkdir. Gördük ki, xolme yenə sözdən sonra işlədilibdir. Bəli dostlar, bugünlük bu qədər. Deməli, bugün biz hissəciyi öyrəndik, yəni nəcilaqi. Öyrəndik ki, üçün də iki cür hissəciyimiz var. Bunlar hansılardır? Sözlə birlikdə yazılanlar və ya sözdən ayrı yazılanlar. Öyrəndik öndə, sözün önündə gələn hissəciklər və sözün son, sözdən sonra gələn hissəciklər. Ümid edirəm ki, bugünkü video hər biriniz üçün faydalı olar. Hər birinizə uğurlar arzu edirəm. Gələn videolarda görüşənə dək sağ olun, salamat qalın. Qarqad.